Ermənistanda əsir saxlanılan Azərbaycan ordusunun əsgəri Akşin Bəbirov ailəsi ilə əlaqə saxlayıb. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Video zəngin Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə baş tutduğu bildirilir. Xatırladaq ki, Azərbaycan ordusunun əsgərləri 2004-cü il təvəllüdlü Akşin Bəbirov və 2003-cü il təvəllüdlü Hüseyn Axundov aprelin 9-unda Naxçıvanın Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən itkin düşüblər. Onların yolu azaraq Ermənistan ərazisinə keçdiyi məlum olub. Hər iki əsgər Ermənistanda əsir götürülüb və onlara qarşı saxta ittihamlarla cinayət işi açılıb.